Hamıya salam. Üçün Java'da access modifierlara baxacağıq. Access modifierlar klassın, dəyişənlərin, ondan sonra metodların proyektin harasında əlçatan olduğunu təyin eləyir. Java'da 4 dənə access modifier var. Bunlar public, private, default və protecteddir. Default həmçinin package private da deyilir. İndi gəlin bunlara IntelliJ-də baxaq. Deməli, ən birinci public-dən başlayıram. Deyək ki, mənim burada model package-nin altında bir dənə person klassım var və burada mənim bu cür dəyişənlərim var. Name və public string surname. Mən burada main-ə gəlirəm və person obyektini yaradıram. Və mən person nöqtə deyəndə baxın name və surname-i burada görürəm. Deməli public, yəni bunu başa düşürük ki, public proyektimizin istənilən yerində əlçatandır. Yəni public-lə yazılan fieldlərdir, ondan sonra metodlardır, public-lə yazılan klasslardır. Bunlar proyektin hər tərəfində əlçatandır. Mən bu şəkildə obyektimin name-nə və surname-nə dəyərlər əlavə edə bilirəm. Metodlarda da bunu göstərsək, məsələn public void print və mən person nöqtə desəm, bu səfər baxın print metodda gəldi. Çünki onu mən public-lə yazmışdım. Kodu run versəm, baxın gəldi burada John Doe. İndi private-a keçək. Mən gəlirəm, bu metodu kommentə alıram və bu public eləyirəm private. Bunu da private eləyirəm. Avtomatik bunlar qızardı. Main-ə gəlirəm. Burada deyir ki, name has private access in model.person. Okay. Mən gəlirəm burada person nöqtə. Bu səfər məndə name ilə surname gəlmir. Bu ona görədir ki, private ilə yazılan ümumiyyətlə klasslar, fieldlər, metodlar sadəcə həmin klassın içində işlənilə bilər. Yəni mən burada bunu da private eləsəm, mən sadəcə name ilə surname-i burada işlədə bilərəm. Mən main-i də gətirib modelin package-in içinə atsam, baxın, yenə də həmin şeylər gəlmir. Metodum gəlmir, fieldlərim gəlmir. Yəni, bir sözlə, private-la yazılan metodlar, fieldlər, klasslar yalnızca həmin klass daxilində yazılır. Daha doğrusu işlədilə bilir. İndi keçək default-a. Mən main-i təzədən source-a gətirirəm. Mən bu səfər default-un belə keyword kimi yazılışı yoxdur, yəni bu cür. Default eləmək üçün mən access modifier-ı belə silirəm buradan. Bunu siləndən sonra mən yenə gəlib person nöqtə deyirəm. Mən yenə name ilə surname-i görə bilmirəm. Bu da niyədir? Çünki default olanlar sadəcə eyni package altında görünür. Mən main-i gətirsəm əgər modelin içinə və mən indi desəm person nöqtə, baxın, indi mənim bütün 3 dənə şeyim gəldi. Name ilə surname gəldi, metodum da burada gəldi. Name-ə yenə mənimsədirəm və metodu çağırıram. Kod yenə normal şəkildə işləyir. Buna package private da deyilir, default da deyilir. Yəni adlandırmanın bir fərqi yoxdur. İndi protected-a keçək. Protected-da mən bunları protected elədim və main klassına gəlirəm. Heç bir problem yoxdur. Yenə də kodum normal işləyir.
Amma mən main'i gətirirəm source-un altına. Baxın, o dəqiqə qızardı. Protected da defaultla eyni şəkildə, eyni package-in altında olanda görünür. Yəni mən main'i yenə modelin içinə atsam, kod işləyəcək. Amma main-lə person ayrı package-də olduğu üçün bu kod işləmir. Bir də protected-la yazılan metodları, dəyərləri görmək üçün gərək bizim bu klassımız person klassından extend eləməlidir. Bu da inheritance dərsidir. Obyekt yönümlü proqramlaşmanın prinsiplərindən biridir. Amma onu bu videoda göstərməyəcəm, çünki hələ inheritance-ı keçməmişik. Inheritance-ı keçəndə protected-ın üstündən bir dəfə də keçəcək. Amma yəni hələ ki bunu yadda saxlayın ki, protected-la default demək olar eyni şeydir. Yəni bir dənə fərqi o inheritance məsələsidir. Onda növbəti videolarda baxacağıq. Access modifierlər haqqında bu qədər. Növbəti videoda görüşərik.